Daxili İşlər Nazirliyi Four Seasons Otelində vəkillə mübahisə etdiyinə dair video görüntüləri yayılan deputat Ramil Həsənovu cərimələyib. Din Mətbuat Xidmətinin rəisi polis polkovniki Ersan Zahidov Qafqaz İnfonun sorğusuna cavab olaraq bildirib ki, dərhal həmin görüntülərlə bağlı araşdırma aparılıb. Həmin münaqişədə iştirak edən 8 nəfərin şəxsiyyəti müəyyən edilərək Səbari rayon polis idarəsinə dəvət olunub. Xüsusi karantin rejimi qaydalarını pozduqları üçün millət vəkili Ramil Həsənov və ətrafındakı şəxslər barəsində İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib olunub. Müəyyən edilib ki, deputat Ramil Həsənov qapalı məkanda tibbi maskadan istifadə etməyib. Vəkil Muxtar Mustafayev isə tibbi maskadan istifadə etdiyi üçün ona yalnız xəbərdarlıq olunub. Orada sadəcə sözlü mübahisə baş verib. Tərəflər bir-birinə qarşı hər hansı fiziki təzyiq etməyib. Qeyd edək ki, Virtual Azorq saytı bugün sözü gedən oteldə deputat Ramil Həsənovla Vəkillər Kollegiyasının sədr müavini Muxtar Mustafayev arasında ciddi mübahisə olması ilə bağlı görüntülər yayımlayıb. Həmin məkanda Muxtar Mustafayev Moldova əsilli Britaniyalı biznesmen Almar Vahid Süleymanının qanuni nümayəndəsi qismində iştirak edib. Xatırladaq ki, Almar Vahid Süleymaninin keçmiş həyat yoldaşının hazırda deputat Ramil Həsənovla evli olduğu bildirilir. Yayılan məlumata görə Britaniyalı biznesmenin həmin evlilikdən olan qızı indi Bakıda deputatın evindədir. Vahid Süleymanı qızı ilə görüş hüququ almaq üçün məhkəməyə müraciət edib.